Hər vaxtınız xeyir dəyərli izləyicilər. AXC TV nəfrində bugünün xəbərlərini sizlərə mən Günay Elxan təqdim edəcəyim. Beləliklə keçid alaq xəbərlərə. Azərbaycan-Ermənistan sərhəddinin delimitasiyası və demarkasiyası üzrə ikitərəfli komissiya mümkün qədər tez formalaşdırılmalı və fəaliyyətə başlamalıdır. Bu prosesdə rəsmi Bakı və İrəvana konsultativ yardım göstərməyə hazırıq. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Rusiya diplomatiyasının 2021-ci il üzrə fəaliyyətinin nəticələrinə həsr olunmuş mətbuat konferansında bildirib. O deyib ki, Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşması prosesinə qoşulmaq istəyən hər kəs tərəflərin maraqlarını nəzərə almalıdır. Kadr islahatları da problemləri həll eləmir. Bəli, dövlət idarəetmə strukturunda kadrlar mühüm rol oynayır. Amma hər şey onlardan asılı deyil. Sistem dəyişikliyi baş verməlidir. Təəssüf ki, son vaxtlar yüksək vəzifələrə təyin edilən gənc kadrların heç də hamısı özünü doğrultmuyub. Elə gənc kadrlar var ki, onlara baxanda qeyri-ixtiyari düşünürsən ki, Azərbaycanda ali diplomlu istənilən şəxs nazir ola bilər. Əlbəttə, bunu hamıya şamil etmək olmaz. Ona görə deyirəm ki, kadrların seçilib yerləşdirilməsində xüsusi bir mexanizm işlənib hazırlanmayıb. Bugün kadrlar ictimai siyasi proseslərdə formalaşmış şəxslərin sırasından seçilmir. Gənclər hansısa siyasi partiyada, hətta iqtidar partiyasında təmsil olunmağa meyilli deyirlər. Adlarını ora yazdırsalar da müəyyən çevrəyə yaxın olmağa çalışırlar ki, o çevrənin təqdimatı əsasında vəzifə pillələri ilə yuxarı qalxsınlar. Məhz bu səbəbdən ölkəmizdə köklü islahatlara ciddi ehtiyac var. Elə sosial-iqtisadi çətinliklər də birbaşa dövlət sistemimizlə bağlıdır. Əslində bu sistemə ad qoymaq da asan deyil. Nə planlı iqtisadiyyatdır, nə də bazar iqtisadiyyatı. Ölkəmizdə köklü islahatlara ciddi ehtiyac var. Bu sözləri reytinqazın suallarını cavablandırarkən millət vəkili Bütöv Azərbaycan Xalq Cəfəsi Partiyasının sədri Qudrat Həsənquliyev deyib. Partiya sədrinin geniş müsahibəsi ilə sözü gedən saytdan tanış ola bilərsiniz. Heydər Əliyev mərkəzində 44 günlük vətən müharibəsində qazanılan zəfərə həsr olunmuş zəfər.az saytının təqdimatı keçirilib. Tədbirdə rəsmi şəxslər, Milli Məclisin deputatları, ictimaiyyət və media nümayəndələri iştirak ediblər. Bir çox həmyaşıdlarım kimi mən də 1990-cı il yanvarın 20-sində Sovet ordusunun hərbi birləşmələri tərəfindən mərkəzi hakimiyyətin xalqımıza qarşı ədalətsiz münasibətinə dincə etirazını bildirən həmvətənlərimizə necə divan tutulduğunun şahidiyəm. SSR mərkəzi hakimiyyətinin xüsusi hazırlıq keçmiş, xalqımıza qarşı nifrət üzərində köklənmiş hərbi cinayətkar dəstləri dinc insanlara, uşaqlara, qadınlara, yaşlılara qarşı xüsusi amansızlıq nümayiş etdirirdilər. Gözümüzün önündə binalar, evlər yaylım atəşinə tutulur, yalın əlindən, yumruğundan başqa silahı olmayan insanlar xəbərdarlıq edilmədən qətlə yetirilirdilər. 20 yanvar millətimizin azadlıq və istiqlal mübarizəsini simvolizə edən qəhrəmanlıq rəmzidir. Bu fikirləri Azərtaca açıqlamasında politolog, siyasi ekspert Elçin Mirzəbəyli bildirib. Azərbaycan dilinin orfografiya lüğəti bu il yenidən nəşr olunacaq. Bunu Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti akademik İsa Həbibbəyli deyib. Onun sözlərinə görə təkmilləşdirilmiş formada yeni lüğətin 2022-ci il ərzində çap olunması nəzərdə tutulub. Xatırladaq ki, Azərbaycan dilinin orfografiya lüğəti 5 ildən bir hazırlanır. Lüğət sonuncu dəfə ötən il çap olunmuşdu. Azərbaycan 44 günlük müharibədə qazandığı böyük qələbə ilə təxminən 30 il Ermənistanın işğalı altında olan əraziləri özünə qaytardı. İşğal dövründə bu torpaqlardan istifadə olunmayıb və onlara ənənəvi əkinçilik üsulları tətbiq edilməyib. Bu deməkdir ki, torpaq böyük həcmdə müxtəlif bitkilərin becərilməsində istifadə edilə bilər və bunun üçün hazırdır. Yəni, Azərbaycana investisiyaların cəlb edilməsinə öz tövbəsini verə bilər. Məhz bu cür sərmayələr 2020-ci ilin noyabr ayında əldə olunmuş sülhün möhkəmlənməsi və dayanıqlı olması baxımından həlledici rola malik ola bilər. Bu, iqtisadi artıma və iqtisadi əməkdaşlığın yeni formalarına tövbə verəcək, investisiyalar aqrar biznes və digər sahələr sayəsində mümkün ola bilər. Bunu ABŞ-ın Atlantik Şurasının böyük elmi işçisi, ABŞ-ın Azərbaycandakı keçmiş səfiri, beynəlxalq ekspert Matthew Braza, Expo 2020 Dubai sərgisində təşkil edilən Azərbaycan pavilyonunda çıxışı zamanı deyib. Azərbaycanda polis rəisinə xəsarət yetirilib.
Yanvarın 19-u saat 13 radələrində Bərdə rayonu polis şöbəsinin İctimai Təhlükəsizlik bölməsinin sahə rəisi Əliyar Həziyevə rayonun Zümrüxan kəndi ərazisində xəsarət yetirilərək zor tətbiq olunub. Aparılan araşdırmalarla müəyyən edilib ki, Zümrüxan kənd sakini 1974-cü il təvəllüdlü Rafael İskəndarov qeyd edilən tarixdə yaşadığı evdə xüsusi karantin rejimi qaydalarına əməl etməyərək yas mərasimi təşkil etdiyi üçün barəsində inzibati tənbih tədbiri tətbiq edən polis əməkdaşı Əliyar Həziyevin üz nahiyəsinə bir dəfə yumruqla vuraraq xidməti vəzifəsini yerinə yetirən şəxsə zor tətbiq etməklə müqavimət göstərib. Rafael İskəndarov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib.